Video çəkirsən? Salam dəyərli müştərilərimiz. Qəsəbə Binə Safxoz ərazisində Kanalüstü tərəfdə Kəlbəcər Laçın məktəbinin yaxınlığında 10-un 10-a 100 kvadrat şəxsi tikili evimiz var satışda. Evimizin böyük hissəsinin ara məsafəsi var. 6 daş kürsülüdür. Tam təmirlidir. Əşyalarının 90%-i qalacaq. Gördüyünüz kimi evimizin həyətyanı sahəsi 2 sotdadır. Bir daha qeyd edirəm. Geniş həyət baca. Məktəbə, bağçaya, asfalta yaxın bir ərazidir. Evimiz koridor sistemlidir. Daxil oluruq koridora. Gözəl, tam təmirli, asma tavan, fiqurlu işləmələr, hər şey qaydasında. Solda evimizin bir yataq otağı kombi sistemlidir. Radiatorlarına qədər hazır qoşulu vəziyyətdədir. Burada ikinci bir otağımız, evimizin dörd bir tərəfi qoşadaşdır. Sanitar qovşağımız, mətbəx. Evimizin bir xaladenik çıxacaq, bir də televizor çıxacaq. Qalan bütün əşyalar qalmaq şərti ilə. Burada da gözəl belə bir qonaq otağımız var. Həqiqətən də təmir çox zövqlədir. Evimizin ilkin satış qiymətini qeyd edəcəm. Real alıcı ilə danışmaq mümkündür. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Evimizin qazı, işığı, sayğacları var, su quyu suyudur, internet də ki hazır vəziyyətdə.